Ben Hatice'ye inanırım. Zehra, sen de özün yaxşı bilirsin ki bu çayı göre ben şahsen Şırlanka yoşmuşam. Birbirinden ətirli yarpaqları seçip adımıza layık brend hazırlamışam. Hacı, Hacı çay. Yaxınlarımız şu, əziz insanlarımız şu. Sen de bugün gelmişsin, mənə deyirsən ki gel bu çayı satışa vereyim. Sen görmüşsün benim kızımın toy gününde böyle bir xahiş ediysen. Ama bana hürmet edemezsen. Hamı bilir ki bu çay yalnız bizim ailəndir. Xahiş edirəm Don, icazə verin bu çayın satışını təşkil edək. Bir gün olub etsin ki mənim işim düşsün sənə. Hacı çay, imtina edilməyəcək təklif. Səni, Bonasera'nın sözündə doğrudan da həqiqət var. Axı biz hamımız bir aileyik. Qoy elə hamı bu mühteşem Hacı Seyfun çayından datsın.